İşə bax, əyyaş adam da mənə həqdən danışır. Yox onun həqq əməli, bir dənə həqdən danışır. Əli eşqində olanlar yenə həqdən danışır. Fəqət həqdən danışanlar əlini yad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Varlı gördüm kasıba çörək versə boyat verir. Anlamır pay verənlərə Allah iki qat verir. Var elə mömin olan kəs nə fitrə zəkat verir, nə də ki yoxsul olan bəndəyə imdad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Amma var mömin olan kəs ki çəkir cövr cəfa, yenə də rahətdir, bilir var ilahi şəfa. Dərd üstünə dərd gəlir, gündə görür dərd bəla, yenə də səbri qılır, ah ilə fəryad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Ey nəşəyə qurşanan, bəsdir, sərfi düş başa. Hələ çox möhtac olarsan axı dosta, qardaşa. Nə gərək vur damara, sonra tərki cahan yaşa. Nəyi sən özvə edirsən, onu cəllad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Baxar ağın gücünə, dovşanı hətta şir edir. Özgə vaxt etmədiyi əməllərə qadir edir. Daxili bərbad olanlar xaricin təmir edir. Nə səbəbdir görəsən daxili nabad eləmir? Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Dönəcəkmi yenə də haqqa bu dünya, Rəbbim? Olacaq mıdır mövcud həqiqi sevda, Rəbbim? Nahidin duaların qəbul eylə, ya Rəbb. Çalışır düz danışır, özgə şey icad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir. Hər nə var puldan savay, qəlbimizi şad eləmir.